bütün sənət və musiqinin təməlini yaradacaq qədər qüsursuz tək rəqəmi xəyal edin. Fizika və riyaziyyat nizamlamalarında istifadə edilə biləcək qədər önəmli bir sayı. Elə önəmli ki, təbiət, dünya və kainatın dərin eqolarının bükülüb məqsəd yönlü şifrələnməsini özündə daşıyacaq qədər və sonsuz rəqəmlər içində bir tək o qüsursuzdur. Bu rəqəm yuvarlaq olaraq 1,618-dir. Dünyanın ən önəmli nömrəsi. Kainatın açar kodu və ilahi ədəd kimi də adlandırılan, izləyənləri özünə heyran buraxan bu saya çox saylı adlar verilib. Qızıl bölgü, Tanrının dili, kosmik zəkanın şifrəsi, mükəmməllik sayı, qızıl nisbət, ilahi ölçü və 8-in 5-ə nisbəti. Dənizdəki bir dalğa. Bir quruluşdakı atomların şəkili, səfil bir molekulun quruluşu və min illik nəhəng bir ağac. Makrodan mikroya təbiətdəki hər şey mütləq bu sarmaşıqvari şəkli izləyər. Bu səbəbdən də kosmik sir kimi ilahi rəqəm olaraq tanınmaqdadır. 1,618. Da Vinci şifrəsi kimi də adlandırılan bu ilahi ədəd olmazsa olmazların olmazsa olmazıdır. Bəs 1,618 kainat üçün niyə bu qədər önəmlidir? Təbiət tərəfindən tətbiq edilən universal bir qanun və ya modeldirmi, yoxsa başqa mı bilinməzləri var? Silsiləvi şəkildə hər hansısa iki rəqəmdən birini düşünün. Birinci və ikinci artırılaraq, üçüncü, ikinci və üçüncü artırılaraq dördüncü ədədi yaratsın. Üstəlik, boya-boy 20 rəqəm yazdığınızda sonuncunun özündən ikinciyə olan nisbəti 1,618-ə yaxın olsun. Yəni, bu rəqəmlər düzülüşündəki hər bir rəqəmi özündən soldakına böldükdə bəlli bir nizamlama ilə 1,618 ədədi əldə edilər. Fibonacci sayları deyə adlandırılan bu sihirli rəqəmlər 13-cü sıradakı ədəddən etibarən sabitlənir. Rəqəmin təəccübləndirici bir yanı da 1,618-in öz tərsi olan 0,618-in bir artığına, kvadratının isə bir əksiyinə bərabər olmasıdır. Kainatda tayı bənzəri olmayan bir özəlliyə sahib tək rəqəmdir. 1,618 rəqəmin yaranış hekayəsi 1202-ci ildə İtaliyanın Pisa şəhərində başlayıb. 13-cü yüzillikdə yaşayan və o zamanlar Leonardo kimi tanınan Fibonacci, dovşanların çoxalması məsələsini çözərkən ədəd ardıcıllığını kəşf edib. 1, 1, 2, 3, 5, 8, 13, 21, 34, 55 və digərləri. Bu düzülüşdəki rəqəmlər Fibonacci-nin adı ilə adlandırılır. Riyazi anlamda qızıl nisbət qüsursuzluğu ifadə edir. 1,618, 3,14 kimi tanıdığımız pi kimi rasional bir rəqəmdir. Bu rəqəmlə bağlı hələ miladdan öncə Evklid Elementlər adlı nəzəriyyəsində də bəhs edib. Leonardo da Vinci-nin günlüklərini yazdığı insan və təbiəti bir-biri ilə bütünləşdirmə, bir dönüş nöqtəsi kimi qəbul edilən və insan bədənindəki nisbət bölgülərini göstərən Vitruvius adamı çalışması qızıl nisbətin önəmindən bəhs edir. Bəstəkar musiqiçilər Debussy, Bach, Mozart, Chopin, Beethoven kimi dünya korifeyləri öz şedevrlərini bu ilahi rəqəmə kökləyərək ərsiyə gətiriblər. Bu rəqəmin istifadə edildiyi əsərlər dünyanın son 5000 illik tarix təqviminin ən yaxşı şedevrləri olaraq dünyaya səs saldı. Araşdırmaya görə bir insan bədəni və üzü bu bölgəyə nə qədər yaxındırsa bir o qədər də cəzbedici və gözəl olar. 2001-ci ildə John Cleese İnsan Üzü adlı dörtlü bölümlü araşdırmasında bu ilahi nisbətin bütün insan bədəninə və üzünə tətbiq edə biləcəyini kəşf etdi. Estetikada mükəmməlliyi təmsil edən qızıl nisbətə Jessica Alba, Megan Fox, Rihanna, Adriana Lima, Angelina Jolie, Nicole Kidman, Christina Milian, Liz Hurley, Charlize Theron kimi dünya ünlülərinin sifətlərində tətbiq edildiyini görə bilərik. İncə sənət və musiqidən başqa yaşayan orqanizmlərdə belə görünən bu maraq çəkici intellekt kodu bir çox nəfərlər tərəfindən yaradıcının varlığının isbatı olaraq görülür. Çünki 1,618 kainat və yaşamı anlama yönündə bizlərə yeni qapılar açmağa davam edir.
Mövzunu sizin için hazırlayarken aklımdan belə bir sual keçdi. Siz necə düşünürsünüz? Bu kod sonsuzluğu saymağın bir açarı veya bədəndən uçaraq fərqli boyutlara və paralel dünyalara səyahət etməyə açılan bir qapı ola bilərmi? Güneş sisteminin çevresindeki planetlerin orbitlerinin ellipsiz quruluşunu kəşf edən Kepler kosmik dərinlikləri anlamaq üçün ilahi ölçüdən istifadə edib. Qüsursuzluq simbolu adlandırılan qızıl bölgü bir rəqəmin insanlıq, elm və incəsənət tarixində oynadığı möhtəşəm bir roldur. Fi, bəşəriyyəti və həyatı dərk etmə mövzusunda bizə yeni qapılar açmağa davam edəcək. Bu, bir aydınlanma dəvəti ola bilərmi? Aydınlanma bərabərdir həyatın yaradılması. Bütün mükəmməl sistemlər və proseslər ondadır. 1970-ci illərdə Roger Penrose o zamana dək imkansız olduğu düşünülən səthlərin beşli simmetriya işə qatlanmasını qızıl bölgü sayəsində tapmışdı. İntibah dövrünün sənətçiləri öz rəsim tablolarında və heykəllərində tarazlıq və gözəlliyi əldə etmək niyyəti ilə sıxlıqla 1.618-dən istifadə ediblər. Kainat rəqəmlərdən ibarətdir deyən Pifagordan Platona dək ən dəyərli alimlər Salvador Dalidən Da Vinciyə, Luca Pacioliyə kimi bütün tanınmışlar bu qızıl nisbəti öz əsərlərində istifadə etmiş, haqqında baş sındırıb önəmli müzakirə ediblər. Hətta bu mövzuda Azra Cohen'in Fi Chi Pi adlı üçlü romanı da var. Uyanıq halda olduğumuzda beynimizdəki beta dalğaları da bu nisbətə uyur. Ralph Elliot Kainatın Sirri veya Təbiətin Qanunu adlı kitabında bu barədə yetərincə bilgilər verir. Əksər alimlər bu ilahi rəqəmin sirri ilə bağlı həmfikirdilər. Qızıl nisbət bir formadan başqa bir şey deyil. Qəlibləşdirmə modeli canlıların və proseslərin inkişafını təmin edər. Elmi tərəfdən başqa İncildə və İslamda da bu rəqəmə işarələrin edilməsi son dərəcə düşündürücüdür. Qəribədir ki, fəzadakı planetlər arasındakı məsafə çevrələrinin diametri də 1.618 rəqəmlərinə uyumlu bir şəkildədir. Saturnun halqalarında hətta kainatın öz şəklinə dək fi rəqəmləri təkrar-təkrar özünü göstərməkdədir. Dünya üzərindəki bütün canlı varlıqlar bəlli bir nöqtədə bu rəqəmlə simmetriya təşkil etməkdədir. 1.618-in kainatdakı sistemin rəqəmlər üzərinə oturdulmasının bir ilahi nizama işarə olması fikirlərinin ardı alası kəsilmir. Varlıq aləmi və yaradılmış olan hər şey bir rəqəmə qarşılıq gəlir. Sanki dünyadakı hər bir varlıq bəlli bir kod altında indekslənərək bir yerlərdə saxlı tutulur. Görünən odur ki, atomdan mega galaktikaya qədər bütün dünya mükəmməl bir sehirli uyum içində yaradılıb. Tsunamilərdən fırtınalı burulğanlara dək bu ilahi şifrəyə bir çox yerdə rast gəlinməsi görünməz bir əlin olmasını da düşündürür. Bəlkə də daha artığı. Yaxşı, özündə riyazi və təbii qanuna uyğunluqları içərən Fibonacci saylarının kombinasiyası riyazi bir sehr olaraq düşünülə bilərmi? Və ya fenomenləri modelləşdirərək tanımlamaq və parol daşıyıcı mesajın şifrəsi ola bilərmi? Son bilgilər bu sayın keçmişinin əski Misirdə milattan 3000 il öncəsinə qədər uzandığını göstərməkdədir. Əsrlər öncə Misirlilər indiki yüksək texnoloji imkanların olmadığı bir dönəmdə zərgər dəqiqliyi ilə sazlığını bu gün də qoruyan Misir piramidaları kimi əsrarəngiz tarixi tikilini bu ölçünün yardımı ilə inşa ediblər. Qısaca ona göz nizamı da deyə bilərik. Bu şifrə mənə öncələri haqqında hazırladığım ilahi orqan adlandırılan bəsirət gözünü xatırlatdı. Həmin videonu hələ də izləməmsinizsə, videomun altındakı açıqlama qismində linkini yerləşdirəcəm. Bütün bunlar bizim görə bildiklərimiz qədərdir. Kim bilir, əbədi, mükəmməl və dəyişməyən kosmosun qalıcı bir ideallıqda var olması bəlkə tam da bu səbəbdəndir. Siz necə düşünürsünüz? Dünyanın tamamını anlamaq üçün 5-dən daha mı artıq duyğu orqanımızın olması gərəkir? Dünyanı tamamən fərqli bucaqdan görə biləcəyimiz hələ çox şey var. Yetər ki, şifrələrdə gizlənən gizlinləri çözüb kosmik zəkanı yaxalaya bilək. Mən Arzu Sayadoğluydum. Videolarıma davamlı xəbərdar olmaq üçün abunə olaraq bildiriş butonunu açmağı unutmayın.